orden və medalların təsis edilməsi haqqında qanunda yazılıb. Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi yubiley medalı ilə Azərbaycan Xalq Cümhuriyyəti liderlərinin varisləri və Azərbaycan Xalq Cümhuriyyətinin tədqiqində və təbliğində, Azərbaycan dövlət müstəqilliyinin qorunub saxlanmasında və inkişafında, ölkənin ictimai-siyasi həyatında xüsusi xidmətlərinə görə Azərbaycan vətəndaşları, əcnəbilər və vətəndaşlığı olmayan şəxslər təltif olunacaq. Ancaq yayılan xəbərlər həmişə olduğu kimi yubiley medalı ilə bağlı ciddi qanun pozuntusundan xəbər verir. Məsələn, ötən il milli öndərimiz Məhəmmədəmin Rəsulzadənin təhqir edən deputat Naqif Həmzəyevə də bu medal verilib. Əslində, bu medal ona deputat mandatına görə verilib. İlham Əliyev 3 iyul 2019-cu ildə imzaladığı sərəncamı ilə Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi yubiley medalı bütün deputatlara verilib. İyulun 11-dən medalı paylamağa başlayıblar. Həm də təkcə deputatlara yox, QHT təmsilçilərinə, baş redaktorlara, hələlik adlarını bilmədiyimiz müxtəlif adamlara. Yeni Müsavat qəzetinin redaktoru Rauf Arifoğluna hətta bu medal 2 dəfə təqdim olunub. Qürur yerimiz olan Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi ilə bağlı təsis edilən medalın veriləcəyi adamların adı dəqiq bilinmir. Sanki bu medalı kütləvi istehsal edib satışa buraxıblar və kim kimə istəyir, harda gəldi təltif edir. Prezident sərəncam veribsə, sərəncam rəsmi sənəd sayılır. Medal da rəsmi qaydada təqdim olunmalıdır. Yoxsa medalı bir yerdə Vüqar Səfərli, başqa yerdə Əli Həsənov, yəqin bir başqa yerdə Əflatun Amaşov, ola bilsin Azay Quliyev və başqaları təqdim edir. Bu medal o qədər gərəksiz, əhəmiyyətsiz sayılıb ki, onunla bağlı sərəncamı da rəsmi olaraq yaymayıblar. Üstəlik, Azərbaycan dövlət müstəqilliyinin əleyhinə səs vermiş deputatlar Arif Rəhimzadə, Eldar İbrahimov, Zeynəb Xanlarova, Mixail Zabelin, Madər Musayev və başqaları da bu medalla təltif olunub.